Aydan Hanım, добро пожаловать в Баку. Aydan Hanım, Bakü'ye hoş gelmişsiniz. İlk sual atanız hakkında olacak. O sizin yaddaşınızda necə qalıb? Знаете, это мой вот последние полгода после смерти Варвары. Bilirsiniz, son yarım ildə Varvaran ölümündən sonra atam Moskvada, Bağda yaşayırdı. Biz bu yarım ili onunla əla yaşadıq. Biz bir-birimizi daha yaxşı, dərindən tanıdıq. Bu çox maraqlı vaxt idi. Mən şükür edirəm ki, bu yarım ildə biz hər gün ünsiyyətdə olduq. O qədər maraqlı əhvalatlar var ki, məsələn, incisənət haqqında maraqlı söhbətlər. Bir yerdə filmlərə baxırdıq. Bu yarım ilmə görə çox minnətdaram. Çünki biz həmişə Moskvada görüşürdük. Mən ya İtaliyada, ya da Bakıda olurdum. Ona görə də 24 saatlik ünsiyyət heç cür alınmırdı. Belə hallar yalnız uşaqlıqda olmuşdu. Bu son yarım ildə mən sanki həm uşaqlığa düşmüşdüm, digər tərəfdən də biz iki rəssam olaraq ünsiyyətdə idik. Bu çox maraqlı idi. O mənim üçün müəllim və rəssamdır. Atam mənim üçün belə idi. Onun bir kişi olaraq inkişaf etmiş intellekti, strategiyası vardı. Struktur düşüncə tərzi vardı. Bu yarım ildə mən çox şey öyrəndim. Çox böyük insanı itirmişik. Atanızın ruhunu burada hiss edirsinizmi? Вы знаете, когда после похорон на следующий день я пришла сюда. Bilirsiniz, dəfindən bir gün sonra mən bura gəldim. Mən, Saadet xanım, oğlum, aşağıdakı masanın arxasında əyləşdik. Ətrafda atamın şəkilləri vardı. Söyləmək belə adama qəribə gəlir. Onlar atamın elə pozitiv enerjisini, gücünü bəxş edirdilər ki, sanki bütün ağrı hisslərimizi içimizdən çəkirdi. Mən oğlumla çıxdım. O, öz işləri, energetikası ilə bizi elə ruhlandırmışdı ki, biz sakitləşmişdik. Mən belə deyərdim. Saadet xanıma da dedim ki, mən bura hər gün gələ bilərəmmi? Çünki bu göz yaşlarını qurudur və gördüyünüz kimi əsərləri belə bir enerji bəxş edir. Bəli, bütöv bir Tahir Salahov. O tək idi. Burada isə Tahir Salahovlar çoxdur. Tahir Salahov'un artık hayatta olmadığını eşidəndə ilk növbədə cənnət barədə düşündüm. Axı bizə həmişə öyrədiblər ki, orada alma, hansısa cənnət bulaqları var. Dərhal atanızın çəkdiyi agava yadıma düşdü. Düşündüm ki, atanız məhz agavaya gedəcək. Bəli, doğrudur. Bir də tikiş maşını da yadımdadır. Bəli, nənəm Sonyanın tikiş maşını. Bəli, o bu tikiş maşınının yaşamağa necə kömək etdiyindən danışırdı. Mən o tikiş maşını xatırlayıram. Aydan xanım, bugün artıq neçənci gündür ki o bizimlə yoxdur. Sizə elə gəlmirmi ki, o ölüb, amma eyni zamanda ölməyib? Xeyr, o ölməyib. Əvvəla onu deyim ki, belə bir nəzəriyyə var. İncisənət tarixinə düşən rəssam cənnətə düşmüş kimidir. Yəni, onun xatirəsi dünyanın bir çox muzeylərində mövcud olan işləri. Hamı onun əsərlərini tanıyır. Axı, incisənət əsərləri yoxa çıxmır. Buna görə də o bizimlə əbədidir. Belə bir film var. Rəssam qəzaya düşür, ölür, cənnətə düşür. Məlum olur ki, cənnət onun fəaliyyəti, qrup yaratdığı əməlləridir. Siz bu məlumatı necə aldınız? Orada idiniz, yoxsa zəng vurub dedilər? Atam cari müayinə üçün Berlinə getdi. Mən sərginin açılışı münasibəti ilə İtaliyaya uçdum. Biz danışdıq ki, onda prosedurlarla bağlı ciddi nəsə olsa... O, koronavirustan sağalmışdı. Bəli, bəli, onun antitelləri artıq vardı.
O bununla çox fəxr edirdi. Aprelin birində o bunu biləndə, biz tez-tez restoranlara getməyə başladıq. İnsanları Moskvada tez-tez dəvət etməyə başladıq. O çox qorxurdu, böyük məsafədə dayanırdı. Bu halda qonaq da çağırırdıq. O, Moskvada dostlarla görüşməyi çox sevirdi. Onda hər şey yaxşı idi. Təzyiqi düşəndə, hansısa problemlər baş qaldıranda. Analizlərinə görə, onda hər şey qaydasında idi. Onu klinikaya yerləşdirdilər. Pandemiya vaxtı, bürokratik əngəllərə baxmayaraq, İtaliyadan Berlinə gəldim. Cümə axşamı, axşam saatlarında gəlib çatdım. Həkimlər, mən gələcəyim halda içəri buraxılacağıma nail olmuşdular. Axı, pandemiya vaxtı heç kimi buraxmırlar. Beləliklə, mən Berlinə gəldim, 8:30-da artıq şəhərdə idim. Mənə demişdilər ki, yalnız 9-a qədər buraxacaqlar. Dedim, yox, sabah gəlməyə macal tapmayacam. Tərcüməçi vasitəsilə dedim ki, qətiyyən olmaz. Allah adlı tərcüməçi vardı, atıma bir neçə gün kömək etmişdi. Biz xəstəxanaya getdik, mən saat 9-a qədər içəri keçməyə macal tapdım. Onu 15 dəqiqə qalana qədər mənə orada qalmağa icazə verdilər. Atamın vəziyyəti artıq çox ağır idi. O məni tanıdı, ağladı. Nəsə deməyə çalışırdı, amma bu artıq anlaşılmaz nitq idi. Mən onunla söhbət etdim, onu əyləndirdim. Göstəricilər yaxşı idi, hərarət 36.6 idi. Saturasiya yaxşıdır, hər şey yaxşıdır. Mən sabah səhər gələcəyəm dedim. Bir saat onunla ünsiyyətdə oldum. Səhər saat 4-də zəng vurdular ki, onu itiririk. Mən mehmanxanadan xəstəxanaya gəldim. Bilirsiniz, o təbəssümlə dünyanı tərk etdi. Belə çıxır ki, onun sifətini təkcə görən mən olmuşam. Sifətində təbəssüm və rahatlıq ifadəsi vardı. Mənə atamın yanında olmağa icazə verdilər. Dua oxumağa çalışırdım. Нам всем было тяжело, когда об этом узнали. Ölkənin birinci şəxsindən bu barədə eşidəndə hamımız ağır idi. Bilirsiniz, mən Almaniyadayam. Atam ölüb. Mən tamamilə şokda idim. Nə edəcəyimi başa düşmürdüm. Polad Bülbüloğluna bu barədə xəbər verəndən sonra dərhal prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva hər şeyi nəzarətə götürdülər. Məni qayğı və diqqətə qərq etdilər. Dərhal adamlar gəldi. Sanki məni uşaq kimi əhatəyə aldılar. Bütün məsələlər təşkil olundu. Mən hər şeyin necə asan başa gəldiyini heç başa düşmürdüm. Bir gün sonra Frankfurta gəldik. Atamın cənazəsini nəqliyyatla apardılar. Bu cür 100%-lik köməyə nadir hallarda rast gəlinir. Mən İlham Əliyevə, Mehriban xanıma bu çətin məsələdə kömək etdiklərinə görə çox minnətdaram. Burada təkcə texniki məsələdən söhbət getmir, bu həm də diqqət məsələsidir. Bunu dəyərləndirmək çox çətindir. Bir çox insanlar müxtəlif ölkələrdə dünyasını dəyişir. Doğmaları ağır bürokratik qaydalarla üzləşirlər. Onları dəfn etmək çətin olur. Burada isə kömək misilsiz idi. Çox təşəkkür edirəm. Bu, böyük insan qarşısında olan borc idi. Biz onu çox sevirdik. Onun Bakıya hər gəlişi bizim üçün əsl bayram idi. Onu Bakıda bu cür birinci və axırıncı dəfə qarşıladıq. Siz onu burada qoyub gedəcəksiniz. Mən gəlib gedəcəyim. Bəli. Bəs hansı hissləri yaşayırsınız? Qeyd etmək istəyirəm ki, mən 2019-cu ildə 2 gün Bakıda olmuşam. Dəfnə çoxlu qonaqlar gəlib, mənə dəstək olmağa gəliblər. Biz şəhərə çıxanda bizə elə bir yüngüllük gəlir ki, qüssə var. Atam üçün darıxırıq.
Amma bununla belə şəhərin enerjisi bizə necəsə dəstək verir. Какая-то тоска. Мы скучаем по Пампе, но при этом город он как-то Biz nə baş verdiyini başa düşə bilmirdik. Yəni mən 2019-cu ili və bugünü xatırlayıram. То есть вот эта энергетика победы, счастья внутреннего у нации, она очень чувствуется. Yəni millətin daxilindəki qələbə və xoşbəxtliyin energetikası çox hiss olunur. Sən şəhərə çıxanda sanki bunu hiss edirsən, sanki əriyirsən. Təşəkkür edirəm. Qəhrəmancasına qələbəyə görə Ali Baş Komandan İlham Əliyevə və əskərlərə minnətdarlığımı bildirirəm. Bu, əməli başlı hiss olunur. Məsələn, Berlində hər şey depressiv idi. Karantin tədbirləri yumuşaldılır və şəhərdə dəhşətli dərəcədə depressiya yaşanır. Burada isə mənzildən çıxırsan, səni dərhal pozitivlik bürüyür. Bu çox vacibdir. Mən sakinlərə, millətimə görə çox şadam. Sanki ölkənin emosional mahiyyəti dəyişməyib. Aydan xanım, Tahir Salahov sizi çox istəyirdi. O sizinlə fəxr edirdi. Onun Aydan adlı əsəri də vardı. Sizin yaradıcılığınızda, bu cür ədəbi görkəmdə yeni Tahir Salahov öz əksini necə tapacaq? Tahir Salahov, его ученик, не как дочь, да? Gəlin, mən Tahir Salahovun qızı kimi yox, tələbəsi kimi danışım. O bizi hələ Surikov İnstitutunda öz məktəbinə elə öyrətmişdi ki, bu sözlər hələ də bizim beynimizdədir. Onun məsləhətləri, rəsm çəkmə, kompozisiya qaydaları. Biz tələbələr olaraq həm də onun yaradıcı övladlarıyıq. Biz bütün Salahov məktəbinin qaydalarına əməl edəcəyik və irəli aparacağıq. Мы будем соблюдать все его правила Салаховскую школу и нести дальше. Поэтому Mən indi Sergey Masovskinin yanında dərs deyirəm. Yeri gəlmişkən, onun keçmiş tələbəsidir. Biz birlikdə emalatxana aparırıq. Atamın işini Surikov İnstitutunda davam etdiririk. Bu bilikləri növbəti nəslə ötürürük. Biz artıq 2000-ci ildən dərs deyirik. Düz 21 il. Biz tələbələrə Salahovun bizə öyrətdiyi hər şeyi öyrədirik. Düşünürəm ki, bu davam edəcək. Bunun yaradıcılığımda necə əks olunacağını hələ bilmirəm. Tahir müəllimdən sonra hələ heç nə çəkməmisiniz? Yox, hələ yaratmaq istəmirəm. Bəs nədən başlayardınız? Mən İtaliyada heykəltaraşlıqla bağlı bütün işləri yekunlaşdırmalıyam. Mən ona çoxlu fikirlərimi göstərmişdim. Biz onunla bu mövzuda danışırdıq. O mənə məsləhətlər verirdi. Atam ömrünün sonuna qədər hər gün 3 saat işləyirdi. O, pandemiya dövründə burada Kleopatra baletinin dekorları üzərində işləyirdi. Minbir gecəni hazırlayan Andrey Petrovla. O, burada çoxlu dekorlar hazırlamışdı. Moskvada isə bu işi davam etmişdi. Hər gün işləyirdi. Yarımçıq qaldı, yoxsa nəyisə tamamladı? Bir hissəsi tamamlanıb, son iki səhnə tamamlanmayıb. Mən Petrovla danışdım. Mən bloknotda qeydlər tapdım. Daha doğrusu, o bunun necə olacağını mənə danışmışdı. Biz ona çap işlərində kömək edirdik. Düşünürəm ki, son iki səhnəni onun qeydləri əsasında tamamlaya bilərik. Maraqlıdır. O yoxdu, amma onun yaradıcılığına baxacaq. Tamaşa nə zaman olacaq? Yəqin ki, bu il. Atam çox tələsirdi. Müəllifin Tahir Salahov olacağı yazılacaqmı? Bəli, əlbəttə. Andrey Petrov və onun geyim üzrə rəssam işləyən həyat yoldaşı ilə çoxlu görüşlərimiz olub. Bunların hamısı üzərində iş gedir. Atam Misir, Kleopatra haqqında çoxlu kitablar oxuyurdu. Son vaxtlar mən onu kompüterə, iPad-ə öyrətmişdim. O YouTube-da çarxlar tapmağı öyrənmişdi. Buna görə də İskəndəriyyə, Kleopatra, Misirə aid hər şeyə baxırdı. Çarxların hamısını özü tapırdı. Yəni, bunu etməyi öyrənmişdi. Onda uşaq kimi bir maraq vardı. Hər şeyi bu cür tapmağın mümkün olduğuna görə heyran idi.
O artıq internetdən istifadə etməyə bacarırdı. Sadəcə ona keçidləri vermək lazım idi ki, aça bilsin. O özü bunu etməyə öyrəndi. Hansı şəhərdə olacaq? Moskvada, Kremldə. Deməli, Kremldə Moskvada olacaq. Min bir gecəni rejissoru hazırlayır. Bəli, başa düşdüm. Düşünürəm ki, Bakıya gətirmək lazımdır. Buna çox inanmaq istəyirəm ki, Tahir müəllim də oradan baxacaq. Möhtəşəm dekorlardır. O, Allahla birlikdə razı qalacaq. Bəli. Müsahibəyə razılıq verdiyinizə görə sizə təşəkkürümüzü bildiririk. Tahir Salahova, sizə eşq olsun. Təşəkkür edirəm. Biz atamla sizə hər gün Moskvada baxırdıq. İnanıram ki, o bizi yenə görəcək. Görəcək və belə gözəl qızına görə ona çox xoş olacaq. Təşəkkür edirəm.